çekilirim. Ağzım olsa ayrılıkla ben de ibadet ederim. Gelemem seninle bir imana lazımdır bana. Gelemem seninle bir imana lazımdır bana. Sakat eyliyim kardeş meyhana lazımdır bana. Bu Mustafa hakkında bir şiir yazmalıyam. Mena bu revadır mı yazdığımı bozmalıyam. Bu beni, bu beni mecbur edir ki yolumu yazmalıyam. Niye kardeş ben uyum şeytana lazımdı mene. Niye kardeş ben uyum şeytana lazımdı mene. Ey şaka kardeş istir meyhana lazım. Şairdim olmayacak ehtiyatım. Lezzetli yolum benim bilirsen ki belə həyatım. Beşte beş gelişine dəvət almışam fırlatım. Gedəcəm mən çıxacam ekrana lazımdır mənə. Gedəcəm mən çıxacam ekrana lazımdır mənə. Qaqaşımı zakaz eləyib meyxana lazımdır mənə. Qaqaşımı zakaz eləyib meyxana lazımdır mənə. Belə söz deyəndə mən gözümü döyməmişim. Hamı bu, hamı belə düşənin başını yeləyməmişim. Sən belə söz deyəndə mən gözümü döyməmişəm. Mən əz vaxtı zaur sən tək özümü öyməmişəm. Sadək görünməyim ala hər yana lazımdır mənə. Sadək görünməyim ala hər yana lazımdır mənə. Şaka istəyirdir meyxana lazımdır mənə. Ürəyimə hal salaram, amma ürəyi qaratmaram. Bir nəfər qardaşım var, onu yaddan çıxartmaram. Salamım olar mənim tərxana lazımdır mənə. Salamım olar mənim tərxana lazımdır mənə. Belə meyxana yola meyxana lazımdır mənə. Belə meyxana yola meyxana lazımdır mənə. Biz bugün toydayıqsa xoş açarıq ürəyimizi. Bizə Allah təqdir yetirir biz diləyimizi. Qaqaşımı zakaz eləyib meyxana lazımdır mənə. Qaqaşımı zakaz eləyib meyxana lazımdır mənə. Məni ilə deyişib mənə sən sataşmayasan. Üz verəndə ay zaur çox həddini aşmayasan. Şaka tapşırdı sənə söz deyəndə çaşmayasan. Bəyəm yol verim qaqaş nöqsana lazımdır mənə. Bəyəm yol verim qaqaş nöqsana lazımdır mənə. Bəy istəyim dedir meyxana lazımdır mənə. Bilirsən qazanlarda ay bıraqımı qeymiyirəm. Sözləri saxtı dedib mən ağzımda çeynirəm. Səni mən öldürməyim yamətin neynirəm. Təkrar gedim düşüm zindana lazımdır mənə. Təkrar gedim düşüm zindana lazımdır mənə. Qardaşımı zakaz eləyib meyxana lazımdır mənə. Az səsinlə cana yıxma gülən cəmaləti. Diyamətdir yazıqdır xeyli qaqaş rəvaliyyəti. Neynirəm səni vururam sonra yazırsan şikayəti. Bu yaşımda düşünmən orqanalar.